Martın 2-də dünyasını dəyişən tanınmış ilahiyatçı məşəddə Dadaş məscidinin axundu Hacı Şahini əvəzliyən şəxsin kimliyi məlum olub. Bundan sonra Hacı Şahini Hacı Elbrus Kərimov əvəz edəcək. Bu gün saat 13:00-da möminlər məşəddə Dadaş məscidində onun imaməti ilə cümə namazı qılıblar. Hacı Elbrus Kərimov kimdir? Hacı Şahin'in xələfi Gənc olsa da, Şiə cəmiyyəti tərəfindən yaxşı tanınır. Hacı Elbrus Kərimov 5 Noyabr 1992-ci ildə anadan olub. Hacı Şahin'in əsas yetirmələrindən biri sayılır. Azərbaycan dili ilə yanaşı ərəb və rus dillərini də bilir. Hazırda Darul Hikmət Elm və Tədris Mərkəzində müəllim və elmi işçidir. Mədrəsə təhsilini bitirdikdən sonra İran İslam Respublikasının Əl-Mustafa universitetində distant təhsil almağa başlayıb. Darul Hikmət Elm tədris mərkəzində Rus və Azərbaycan bölməsində ərəb dili, fars dili, şəriət və üsul dərslərini tədris edir. Dini anlama mənteqə adlı kitabın müəllifidir. Kitaba ön sözü müəllimi Hacı Şahin Həsənli yazıb. Mərhum ilahiyyətçi yazmış olduğu ön sözdə tələbəsinin zehn əməyini yüksək qiymətləndirib. Sələfindən fərqli olaraq Elbrus Kərimov sosial şəbəkələrdə o qədər də fəal deyil. Onun Instagram hesabını cəmi 725 nəfər, YouTube hesabını isə 563 nəfər izleyir. Mərhum Hacı Şahin Həsənlinin öz sevimli tələbəsi Hacı Elbrusa həmişə dəstək olduğu bildirilir. Hacı Şahin sağlamlığında bir neçə dəfə Məşhedi Dalaş məscidində cümə namazının Hacı Elbrus Kərimov tərəfindən qılınmasına şərait yaradıb. Hacı Elbrus Kərimov ailəlidir. Bir qız, bir oğul atasıdır.